Respublika yarım final mərhələsində Şəkini təmsil edəcəklər. Oxuduqları şeirlərlə həm duyğulandırdılar, həm də dinləyənlərdən böyük alqış aldılar. Görüntülər ana dilimizi sevək sevdirək müsabiqəsinin Şəkidə zona finalındandır. Ya şəhid olmadım haqqın döyüşlərində. Mahnı, şiir, qramatika, internet saytı hazırlama və inşa kateqoriyaları üzrə keçirilən yarışda maraqlı anlar yaşanır. Şəki Təhsil Şöbəsinin və Özəl Azərbaycan Türkiyə Liseyinin birgə təşkil etdiyi müsabiqə yeni nəslin ana dilə sevgisini artırmaq məqsədi daşıyır. Çıxış edənlər qeyd edib ki, dil millətin maddi və mənəvi irsini qoruyan və inkişaf etdirən ən mühüm və ən güclü vasitədir. Bakıda yapılacaq olan finaldə Şəkiyi təmsil edəcək öğrencilerimiz, şahitlerimiz olacaqdır deyə düşünüyoruz. Tüm yarışmacı şahitlərə təşəkkür edir, başarılarının devamını diləriz. Tədbirin sonunda kateqoriyalar üzrə yer tutmuş şagirdlərə hədiyələr təqdim edilib. Şəki finalının qalibləri fevral ayında Bakıda keçiriləcək Respublika yarım finalında Şəkini təmsil edəcəklər.